Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan və snayper tüfənglərindən də istifadə etməkdə sutka ərzində atəşkəs rejimini 42 dəfə pozub. Müdafiə Nazirliyindən verilən məlumata görə Ermənistan Respublikası Belt rayonunun Çinari kəndində yerləşən mövqelərdən Tovuz rayonunun Koxanəbi, Ağbulaq kəndlərində, Çəmbərək rayon ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən, Gədəbəy rayonunun Zamanlı kəndində və atsız yüksəkliklərdə yerləşən mövqelərimiz atəşə tutulub. İşğal altında olan Ağdam rayonunun Acarlı, Novruzlu, Yusifcanlı, Xocavənd rayonunun Kropatkino, Füzuli rayonunun aşağı Seyid Əhmədli, Kürdlər, Horadiz, Cəbrayil rayonunun Nüzgar və Mehdili kəndləri yaxınlığında, həmçinin Göranboy, Tərtər, Ağdam və Xocavənd rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri atəşə tutulub. Koronavirus pandemiyasının mənfi təsirlərini azaltmaq məqsədi ilə Nazirlər Kabinet tərəfindən 4 aprel 2020-ci il tarixində tədbirlər planı təsdiq edilib. Tədbirlər planının icrası çərçivəsində sahibkarlara da dövlət tərəfindən maliyyə dəstəyi göstərilib. Belə ki, dövlət büdcəsində maliyyə yardım alan sahibkarlar arasında indiki və sabiq məmurların ailə üzvləri də var. Pandemiyaya görə dövlətdə maliyyə yardım alan sahibkarlardan biri sabiq təhsil naziri Misir Mərdanovun qızı Samirə Mərdanovadır. Samirə Mərdanovanın sahib olduğu Bakı Beynəlxalq Təhsil Kompleksi və Göyərçin Uşaq Bağçasında muzlu işçilərin əmək haqqının müəyyən hissəsinin ödənilməsi mexanizmi çərçivəsində dövlətdən maliyyə yardım alıblar. Qeyd edək ki, 2018-ci ildən fəaliyyət göstərən Bakı Beynəlxalq Təhsil Kompleksində illik təhsil haqqı 6-8 min manat arasında dəyişir. Dövlət büdcəsindən maliyyə yardım alan sahibkarlardan biri də Prezident Administrasiyasının İctimai Siyasi Məsələlər Şöbəsinin sabiq müdiri Əli Əsənovun həyat yoldaşı Sona Vəliyevadır. Sona Vəliyevanın rəsmi və qeyri-rəsmi sahib olduğu onlarla şirkət, muzlu işçilərin əmək haqqının müəyyən hissəsinin ödənilməsi mexanizmi çərçivəsində dövlətdən maliyyə yardım alıb. Bu şirkətlər arasında Sona Vəliyevanın təsisçisi olduğu Kaspi qəzetdə yer alıb. Bundan başqa maliyyə yardım alan şirkətlər arasında Kaspi Kursları, Kaspi Liseyi, Kaspi Tur kimi şirkətlər də var. İllik təhsil haqqının 12-15.500 manat arasında dəyişdiyi Avropa-Azərbaycan məktəbi də dövlətdən yardım alan müəssisələr arasında yer alıb. Pandemiyaya görə dövlətdən maliyyə yardım alan bu məktəb Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarovun oğlu Tali Heydarova məxsusdur. Dövlətdən maliyyə yardım alanlar arasında sabiq Ekologiya və Təbii Sərvətlər Naziri Hüseyin Qulu Bağırovun da ailə üzvləri var. İllik təhsil haqqının orta hesabla 5000 manat olduğu Qərb Universiteti Tam Orta Məktəbi də pandemiyaya görə dövlətdən maliyyə yardım alıb. Bu məktəb Hüseyin Qulu Bağırovun həyat yoldaşı Liana Bağırovanın adına rəsmiləşdirilib. Azərbaycan Respublikası üzrə COVID-19-a yoluxmanın statistikası açıqlanıb. Ən yüksək yoluxma isə 56,5% ilə Bakı şəhərinin payına düşür. Abşeronda yoluxma faizi 16,5%, Aranda 8,7%, Gəncə, Qazaxda 6,9%, Lənkəranda 4,6%, Quba Xaçmazda 2%, Dağlıq Şirvanda 1,6%, Şəki Zaqıtalada 1,5%, Yuxarı Qarabağda isə 0,9%-dir. Naxçıvanda yoluxma 0%, ölkə xarici yoluxma isə 0,8% təşkil edir. Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin sözçüsü açıqlaması zamanı son günlərdə Azərbaycanda müxalifət üzvlərinin kütləvi həbslərinə münasibət bildirib. Belə ki, Birləşmiş Ştatlar ifadə sosialisiyası və toplaşma kimi fundamental azadlıqları dəstəkləyir deyə bəyanatda bildirilir. Stat, biz Azərbaycan hökumətinin dözüm nümayiş etdirməyə, eskalasiya xarakterli yaxud zorakı əməllərdən çəkinməyə və fundamental azadlıqları dəstəkləməyə çağırırıq. Statın sonu. Həmçinin rəsmi Vaşinqton Azərbaycan hökumətinin polis zorakılığı ilə bağlı məlumatları araşdırmağa və məsuliyyət daşıyan şəxsləri cavabdeh tutmağa çağırıb. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.